Let me introduce myself. I'm Mrs. Abdurrahman. It's a pleasure to meet you. Are you cola? If you feel the same, then this video is for you. There are some reasons why your English is not improving. Usually my students say that I hesitate while speaking or I'm not confident. In this video, I'll give you a few tips to improve your English. First of all, plan your programs that incorporate all 4 skills. 4 skills: speaking, listening, writing, reading. For example, if you learn names of the body parts, then listen, read, speak and write something about it. İlk növbədə proqramınızı elə qurun ki, bir mövzunu öyrənəndə 4 bacarığın hamısını bu mövzu üstündən öyrənin. Yəni məsəl üçün, əgər bədən üzvlərini öyrənirsinizsə, bu barədə həm bir məqalə, bir şeylər oxuyun, həm yazı yazın, həm danışın bu haqqda, həm də ki, bir şeylər dinləyin. Always remember, vocabulary is much more important than grammar. If you know only grammar, you know 15-20% of the language. For example, if you want water and you don't know the word water, grammar cannot help you. Bunu yadınızda saxlayın ki, vocabulary, yəni lüğət qrammatikadan hər zaman çox daha önəmlidir. Çünki siz ancaq qrammatika bilirsinizsə, dilin cəmi 15-20%-ni bilmiş olursunuz. Əgər bir yerdə birindən su istəsəniz və su sözünün necə deyəcəyinizi bilmirsinizsə, qrammatika sizin heç bir köməyinizə çatmayacaq. While learning vocabulary, please do not choose English Azerbaijani or Azerbaijani English vocabulary. Always use English vocabulary. Because reading definition in English helps you to improve your reading skills and you'll learn new words and also the synonyms of that word. Lüğətdən yeni sözlər öyrənərkən heç zaman Azərbaycan dili ingiliscə və ya ingiliscə Azərbaycan lüğətindən istifadə etməyin. Hər zaman ingilis dili lüğətindən istifadə edin. Çünki siz ingilis dilindəki bir sözün ingilis dilində açıqlamasını oxuyarkən həm oxuma bacarığınızı inkişaf etdirmiş olursunuz, həm də ki, həmin sözün sinonimini və yeni sözlər öyrənmiş olursunuz. While learning vocabulary, learn by categories. For example, if you learn body parts, learn all body parts. If you learn names of fruits, learn all fruits. That will be easier to memorize. Lüğət öyrənərkən kateqoriyalarla gedin. Yəni məsəl üçün, əgər bədən üzvlərini öyrənirsinizsə, bütün bədən üzvlərini öyrənin. Meyvələri öyrənirsinizsə, bütün meyvələri öyrənin. Çünki bir meyvə, bir bədən üzvü, bir başqa bir şeydən öyrənsəz, bu sizin üçün yadda saxlamaqda çətin olacaq. Ancaq kateqoriyalarla getsəz, yadda saxlamaq sizin üçün asan olacaq. Relax while talking. Do not be afraid of making mistakes. It's okay to make mistakes. Do not be afraid of asking questions. Even Einstein asked questions. While talking, if you need a time to think about a sentence first, then instead of remaining silent, you can tell, well, that's a good question, or let me think for a moment, or actually, I haven't thought about it before. If you do this, you will sound more fluent. Danışarkən rahat olun, səhv etməkdən çəkinməyin, sual verməkdən çəkinməyin. Hər kəs sual verə bilər, bu çox normal bir şeydir. Əgər danışarkən cümləni ilk öncə beyninizə düşünməyə ehtiyacınız varsa, bu zaman sakit durmaq yerinə bayaq dediyim cümlələrdən istifadə edə bilərsiniz. Yəni məsəl üçün, biraz bu haqda düşünün, bu çox yaxşı bir sualdır, heç bu haqda düşünməmişdim kimi cümlələri istifadə edib söhbətinizi daha axıcı bir halda göstərə bilərsiniz. If you're a lower level, watch movies with English subtitles. If you're an upper level, watch movies without subtitles, but never use subtitles in your language. Movies help you to learn slangs. And believe me, slangs are very important to know while speaking with Americans. Əgər sizin ingilis diliniz aşağı səviyyədədirsə, bu zaman film izləyərkən ingilis dilində altyazını izləyin. Əgər yuxarı səviyyədədirsə, ümumiyyətlə altyazsız izləyin. Amma heç zaman öz dilinizdə altyazı istifadə etməyin. Çünki bu sizə heç vaxt ingilis dili öyrənməyə kömək olmayacaq. Kinolar adətən sizə ingilis dilində slangları öyrənməyə çox kömək olacaq. Slanglar isə çox vacibdir Amerikanlar, çünki slanglardan çox istifadə edirlər. Slang nədir? Slang danışıq dili. Yəni ki, daha çox ədəbi dildə deyil, danışıq dilində istifadə olunan sözlər, frazalar və cümlələrdir. There's another way to improve your listening skills. I did it when I was in high school. I listened to music and wrote down the lyrics of the music. And if you don't understand the word, then just write what you hear, then try to guess the word. Believe me, that helps a lot to improve your listening. Dinləmə bacarığınızı inkişaf etdirmək istəyirsinizsə, o zaman mahnılar dinləyin və mahnıları dinləyərkən sözlərini yazmağa çalışın bir dəftərə. Əgər sözü başa düşmürsünüzsə, eşitdiyiniz kimi yazın və sonradan isə sözü təxmin etməyə çalışın. Bu dinləmə bacarığına çox kömək olur. Ümid edirəm ki, bu danışdığımız mövzular sizə ingilis dilinizi inkişaf etdirməyə də kömək olacaq. Bugünlük videomuz bu qədər. Gələn videolarda görüşəndək.